Rus ve Erməni saytları artıq bir neçə gündür yazırlar ki, Qarabağa köçürülən ermənilərin sayı artır. 14 noyabrdan bu günə qədər 35 mindən artıq erməni qaçqın adı altında Qarabağa köçürülübdür. Bu rəqəmlər nə qədər realdır və nəyə hesablanıb? Mənə gəlir ki, bu rəqəmlər şişirilmiş rəqəmlərdir. Əvvəla göstərmək istəyirlər ki, artıq ermənilər heç bir problem olmadan geri qayıdır. Ermənilər bu tərəfdən öz daxili auditoriyasına bir sakitçilik vermək istəyir. Ruslar da göstərmək istəyir ki, biz iş görürük burada. 35 min adamı artıq arxaya geri qaytara bilmişik. Eyni zamanda bu bir var 3500 qayda, bir var 35 min qayda. 35 min rəqəmin adı altında xeyri manipülasiya eləmək var. Həm də Rusiya müəyyən təzyiq təsirlər var ki, nəyə görə bu məsələdə sülhməramlıq missiyasını tək başına siz öhdənizə götürürsünüz. Çünki Minsk qrupun həmsədr ölkələri narazılığıdır. Bunlar deyir, görürsünüz, biz qısa müddətdə biz xeyri iş görmüşük. Amma siz olsaydınız, qərar verməyiniz, sizin bura gəlməyiniz aylar çəkərdi. Amma qısa müddətdə biz bu işləri görmüşük. Buna görə hesab edirəm, bu daha çox təbliğata hesablanmış bir məsələdir. Digər tərəfdən, eyni zamanda Azərbaycan cəmiyyətinə də bir baskı üçün hesablanmış məsələdir. Çünki bizim, görürsünüz ki, bizim özümüzdə də müəyyən qisim deyir, nə oldu, niyə, nə maraqları var, niyə ruslar qaytardı 35 min adamları, artıq bunlar geri dönür, hamısı yenə yarışacaq, ora müəyyən problemlər yaranacaq. Ona görə bunların hamısı hesablanmış bir şeylər. Əslində, o qədər rəqəm o qədər deyil və Dağlıq Qarabağ bu əraziyə deməli, geri qayıdan ermənilərin sayı azdır və müəyyən dövr zaman keçəndən sonra görünəcək ki, orada ümumiyyətlə yaşayış ermənilər üçün orada yaşayış qəbul edilməz olacaq. Çünki onlar öyrəşməyiblər belə. Onlar kiminsə mütləq himayəsində yaşamalılar və çıxıb Rusiyaya ora-bura gedəcək. Sadəcə pandemiya onlara mane olur. Rus sülh məramlıları Qarabağda öz vəzifələrinə uyğun olmayan adımlar atır, bunlara daxildə çanta paylamaq və digərləri. Bu nə hesablanıb? Bölgədə bir Rus sülh məramlarından ermənilər arasında bir bağın yaradılmasına məqsəd nədir sizin fikrinizcə? Rusiya burada öz mövcudluğunu saxlamaq istəyir. Burada da belə qeyri-adi heç nə yoxdur. Müəyyən adımlar atmalıdırlar ki, bunlar öz adımlarına don geyindirə bilsin. Ona görə çanta da paylayır, digər işlər edir, amma bu sülh məramlarının işi deyil. Biz bunu yaxşı bilirik, çox yaxşı bilirik. Amma təsəvvür edin ki, burada erməni olmasa, Rus qoşunlarının burada qalmasına ehtiyac olmayacaq. Ona görə də buna görüntü verir ki, burada deyək, bəyat edəcək, 35 min adam qayıdıb, biz çanta veririk, tikinti işlərlə məşğuluq, digər işlərlə məşğuluq. Bu adımlar atacaqlar. Buna baxmayaraq, bizim də alternativ adımlarımız var. Biz də inanılı surətdə öz planımıza uyğun adımlarımızı atmalıyıq, adımlarımızı atacaq. Bu erməni qaçqın adı altında, bu köçürülən ermənilər qaçqın adı altında Rus sülh məramlarının müşayiəti ilə gətirilir. Bəs Azərbaycan tərəfini niyə bu köçürməyə nəzarət eləmir? Eləyirsə, niyə real görsənmir? Bir reallıq var, açıq deyil. Biz hələ ora təzə-təzə gedirik. Biz orada məskunlaşmamışıq. Bizim infrastrukturumuz yox, bizim heç nəyimiz yox orada. Qoşunlarımız təzə gedir və bu fürsətdən də istifadə edib Rus sülh məramları, deməli, erməniləri geri qaytarmaqla məşğuldur. Görürsünüz, heç kəs demir ki, dünyanın heç yerində demir ki, Azərbaycanlı məcburi köçkünlər öz evlərinə qayıtsın. Ruslar da demir, öz evlərinə qayıtsın Azərbaycanlı. Heç vaxt demiyiblər, ha, bu 30 il keçib. Amma ermənilərə belə münasibət bəsləyirlər. O da yenə deyirəm ki, Ruslar öz mövcudluğunu, sülh məramlılar adı altında öz mövcudluğunu bu bölgədə sağlamaq üçün müəyyən adımlar atmalıdır. Biz də alternativ adımlarımızı atmalıyıq. Eyni zamanda Ruslar, deməli, erməni cəmiyyətində müəyyən mesajlar ötürük, görürsünüz, sizin yəni sahibiniz bizik. Biz sizə yəni sahibliyə edirik, biz gətirdik, biz apardırıq, biz sizə müəyyən qədər kömək edirik, belədir. Yəni burada qeyri-adi heç nə yoxdur. Hamısı o hesablanıb, bizim də alternativ variantlarımız da olmalıdır. Biz də ona uyğun adımlarımızı atmalıyıq. Oraya yəs sahibi bizik. Və yəs sahibi olduğumuzu da hamıya göstərməliyik. Amma bir şey var ki, bu zaman etibarilə olacaq. Milli Məclisin deputatı Rasim Musabəyovun dediyi kimi, Türk sülh məramlılarının bölgədə olması ermənilər üçün narahatlıq doğuracaqmı? Günah Rasim Musabəyovda deyil. Günah Rasim Musabəyovu ora seçəndədir, təyin edəndədir. Rasim Musabəyovun birə baxa, gerətin kökünə baxın. Onlar da ruslara işləyir. Ondan sonraki mərhələdir. Bu Rasim Musabəyov, deməli, bizim dilimizdə bir kəlmə söz danışa bilmir. Milli mövqədə olmayıb, dövlətçinin mövqədində olmayıb. Kim seçib onu, kim təyin edib? Günah ondadır. Və Rasim Musabəyovdan başqa şey gözləsəydik. Eləcə də bir başqaları var, 5-ci kolon adamları var, kef edirlər bunlar. Bunlar şeylənirlər burada. Ona görə
çok büyük səhv edir. Fransız Müsavayev Türkiye bu arada elə fikirlər səslendirir. Ama o da onun fikridir. Onun yerlerini fikridir səslendirir. Yenə deyirəm, günah Rasim Müsavayev ora təyin edilen seçenlerdədir və Rasim Müsavayev kimi adamlar onu götürmək lazım. Azərbaycan parlamentinin üzvlərinin cəmiyyəti belə qıcıqlandıran açıqlama verməsinə səbəb nədir? Səbəb ondan ibarət ki, bu adamlar yerində deyil. Azərbaycan parlamentinin layiq olan adamlar ora seçilməyib. Bunların əksəriyyəti təyin olunub. Və mən hesab edirəm ki, mən ara sakitləşən kimi pandemiya filan qutarandan sonra Azərbaycanda yeni parlament seçilməlidir. Parlamentdə normal adamlar oturmalıdır. Milli qüvvələr oturmalıdır parlamentdə. Demokratiyanı müdafiə edən həqiqi demokratlar oturmalıdır burada. Yoxsa o 5-ci kanonun, onun, bunun adamları, qeyri-ciddi adamlar, siyasətdən baş tutmayan adamlar, anti-milli mövqedə duran adamlar parlamentdə Azərbaycan xalqını təmsil edə bilməz. Biz tez-tez sosial şəbəkələrdə görürük ki, istər Milli Məclisin deputatlarından, istərsə də yerli icra hakimiyyəti orqanlarından şəhid və qazi ailələrinə qarşı biganəlik nümayiş olunur. Şəhid və qazi ailələrinə biganəlik göstərən məmurlarla nə etməli? Şəhid ailələri və qazi ailələri bizim millətimizin göz bəbəyidir. Şəhidlərə qarşı, xüsusən o yaralı bizim əsgərlərimizə, qazilərimizə qarşı hər hansı negativ mövqedə olan heç bir məmur dövlət vəzifəsi daşıya bilməz. Dərhal onlar arasında tədbir görülməli. Ümumiyyətlə, mən hesab edirəm, bu şəhid ailələri ilə bağlı bu cinayət məcəlləsində də xüsusi maddə qeyd olmalıdır. Şəhid ailələrinə qarşı hər hansı bir qanuna zidd əməl çox sərt cəzalanmalıdır. Biz bu şəhidlərə borcluyuq. 2783 rəqəmi bizim şəhidlərimiz var. Biz onlara borcluyuq. Biz yaralanan əsgər zabitlərimizə, gizlilərimizə borcluyuq. Biz döyüşən bu qazilərimizə borcluyuq. Biz 200 illik tariximizdə bir vurulan böyük ləkəni bunların hesabına götürdü yaradan. Ona görə bunlara xüsusi diqqət olmalıdır. Dövlət aşağıdan tutmuş, sıravi məmurdan tutmuş, prezidentə qədər bu cəmiyyətin, bu kəsiminə xüsusi diqqət göstərməlidir. Və əsasən də bu məmur təbəqələri barədə dəfələrlə deyilən negativ hallar eşidilir. Bu tip adamlara qarşı tədbir görülməlidir. Azərbaycan hökuməti şəhid verdiyi Ərəfədə Cəlilabadın icra başçısı Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən tutulur. İndiki Ərəfədə, yəni rüşvət xoruğa, korrupsiyaya yol vermək nə dərəcə doğrudur və bununla mübarizə necə aparılmalıdır? Nəzərə alsaq ki, DTX-nın əməliyyatları bununla neçənci dəfə davam edir, amma elə tutulan məmurlar da bununla birlikdə davam edir. DTX-nın əməliyyatlarına mən müsbət qiymət verirəm. DTX düz edir, araşdırmalıdır. Rüşvət xoruları, korrupsiyonerləri həbs etməlidir, çox sərt surətdə cəzalandırmalıdır. Eyni zamanda onu da nəzərə alaq ki, həmin bu rüşvət xoru icra başçısının deməli, yüksək vəzifə tutan Kərəm Həsənovun adamı olduğu deyilir. Ona görə Kərəm Həsənov da bura cavab verməlidir. Və Azərbaycanda da belə olub indiyənə qədər bu icra başçılarının ayrı-ayrı Kərəm Həsənov kimi bu tip kateqoriyalı yüksək dövlət vəzifəsi tutan məmurlar təyin ediblər. Elə bir nəvot çınadır. Hələ 5 rayona, 3 rayona öz namizədini verib, belə idarə olub, səhv olub. Ona görə həmin o icra başçı çox onun barəsində də sərt tədbir görmək. Özellikli ki, həssas məqamda və bir də onu ora gətirən kimdir, onun təqdimatını verən adam kimdir, onun barəsində də sərt tədbir görülməli və bir görüş olmalı. Həbs edilmə problemi həlli deməkdir. Çünki dediyim kimi, DTX ilə həbs edilə gedir, amma dəyişən heç nə yoxdur. Yəni, yenə icra başçısı rüşvət almaqda davam edir. İki tərəfdən yanaşır. Birinci, cinayət sərt tədbirdən qorunur. Qorxur. Kriminal sərt tədbirlərdən qorxur. Kriminala qarşı sərt tədbir görəcəksən. İkinci tərəfdən ölkənin idarə etməsi biz dəfələrlə demişik ki, idarə etmə forması dəyişməlidir, bir ciddi islahat olmalıdır. Bu, eyni zamanda bu idarə etmə sahəsini də əks etdirməlidir və o idarə edənləri yerli səviyyədə, yerli idarəçilərə bir nəzarət olmalıdır. Daxillər bir nəzarət olmalıdır. Daxillər nəzarət olmalıdır və onlar barədə də dərhal tədbir görməlidir. Eşil bəy, indiki Ərəfədə müzakirə olan məsələlərdən biri də şəhid və qazi ailələrinə verilən müavinətlərlə bağlıdır. Bu müavinətlər günümüzün reallığına uyğun olaraq nə dərəcədə kifayətdir? Xüsusən indiki dövrdə şəhid və qazi ailələrinə, yaralılara, bunların ailələrinə müavinət çox yüksək səviyyədə təmin olmalıdır. Azərbaycanın kifayət qədər vəsaiti var və bu kəsim öz indiki dövrdə xüsusilə xidmət eləmiş bu kəsimə xüsusi diqqət olmalıdır. Əhalinin digər kateqoriyalarına da indiki dövrdə, indi həssas dövrdə mütləq yardım olmalıdır, mütləq kömək olmalıdır. Biz əvvəlcədən deyirdik, bu Sahil Babayevin bu müavinət məsələsini hesablamaq istəyəndə, hesablamağa çalışanda və dəqiq bir rəqəm tapa bilməyəndə biz o vaxt deyirdik ki, adam başına 250 manatdan yardım olmalıdır, müavinət verilməlidir. İndiyin özünə də pandemiya pik həddə çatıb, yazdan da pisdir, qat-qat pisdir. İndiki halda biz əgər
deməli, məhdudlaşdırıcı hala gedirsə də insanların maddi rifah halı düşünülməli və dərhal tədbir görülməli. Eyni zamanda həm də pandemiya səbəbində insanlar evə qapadılır. Bu da şəhid ailələrinin, qazi ailələrinin işini bir qədər çətinləşdirir və digər şəxslərə də 190 manatlıq müavinət veriləcək 600 min insana. Yəni, biz keçmiş praktikadan görürük ki, bu 190 manat insanlara kifayət edəmir və bir xeyli problemlər artdı. Bu pandemiyadan çıxış yolu nədir? Yoxsa 190 manat verməklə kifayətlənmək olar mı? Yox, 190 manatla vermək lazımdır. Sahil Babayev, digər məmurlar, bunlar gelsin, donansın görək, donanılabilir mi? Bunlara verir de 190 manat. Digər məmurlar var, bu 190 manatı fikirləşən komanda var, sosial siyasət aparan komanda. Onlara vermək lazımdır, görək vəziyyətdən çıxa bilirlər, çıxa bilmirlər. İkinci də, bir o vaxtı mütəxəssislər də deyirdi ki, cəmatı evə qapamaqla vəziyyətdən çıxmış yolu olmadı. Onda indikindən qat-qataz idi. Və dənizə yadıza gəlir, insanları dənizə buraxmadılar, insanları rayona getməyə buraxmadılar. Və onun azadını bindi çəkirik biz, çünki müntə zəifdir, çox zəifdir. Bu bir tərəfdən budur. İkinci tərəfdən dünyada o ikinci dala gəldi, bunun təsiridir. Üçüncü tərəfdən insanlarımızın məsuliyyətsizliyidir. Bir xeyli qismimiz insan var, açıq aşıyar, adamlar görürsən, bu həyətdə də olsun, orada olsun, yığılırlar 5 nəfər, 10 nəfər, indiyin özündə belə yiyib içirlər və bundan qarşı da sərtlər bir görmək lazım. Elşad bəy, eyni zamanda Azərbaycan ordusu şəhid verdi Ərəfədə, əsgərlərimiz yaralandı Ərəfədə, koronavirusla insanların öldü Ərəfədə, nə Səhiyyə Naziri, nə də tədbirin sədri real olaraq görünmədi və cəmiyyətdə onlara qarşı bir qıcıq da oyanıbdır. Bunlarla nə etməli? İlk növbədə Səhiyyə Nazirində, yəni tədbirin sədrinə xeyir tənqid elədi, hələ bir tərəfimiz bir tərəfdən tənqid elədi, amma görünürdü. Bu Səhiyyə Naziri ümumiyyətlə görünmədi. Adam vəzifədən götürülməlidir. Eşad bəy, Qarabağ müharibəsi faktik olaraq bitib, artıq bir çox siyasətçi qeyd edirlər ki, müharibənin ikinci mərhələsi, ideoloji müharibə başlayıbdı. Azərbaycan cəmiyyəti bir qədər bu müharibədə zəif görsənir. Bunun səbəb nədir? Qarabağ müharibəsinin hərbi hissəsi bitib, amma münaqişə bitməyib, münaqişə davam edir. Bizdə də bir illüziya yarandı ki, artıq hər şey bitdi, hər şey bitməyib. Biz torpaqlarımızı faktik işğaldan azad etmişik, öz əsgərimizin qolunun gücü ilə, Azərbaycan cəmiyyətinin dəstəyi ilə. Ordumuzun gücünə işğaldan azad etmişik. Amma o müəyyən sülməramla yerləşdirildi bura. Müəyyən deyək ki, problemlər qalıb. Hələ insanlarımız məskunlaşmayıb, yerləşməmiş, infrastrukturu qurmamışıq. Deyirik ki, ermənilərlə bir dəhliz var, necə olacaq? Bu məsələlərdir. Bunları da hesab edirəm. Bunlar addım-addım atılacaq adımlardır. Yəni, bir günün içində hər şey düzəlmir. Biz buna hazır olmalıyıq. Yəni, bu münaqişənin növbəti mərhələsini də Azərbaycan uğurla həyata keçirməlidir, həyata keçirəcək. Bizim hər cür gücümüz var, potensialımız var, vəsaitimiz var, xeyri iş görmək üçün bizim pulumuz var, vəsaitimiz var. İnsanlarımız sadəcə izaha düz verilməlidir. Mən hesab edirəm ki, müharibədən sonraki dövrdə, deyək ki, bizim hakimiyyət orqanları müəyyən lapsürmələrin buraya gəlməsindən niyə gəldi? Hansı əvrətdən gəldi? Biz illərdir, 200 ildir Rusiya bura gələnə biz problem yaşayırıq. Biz bunu çox yaxşı bilirik. Bizim başımıza hansı faciə gəlir? Rus imperiyasından tutmuş, Sovet dövründə tutmuş, sonraki dövrdə bunlardan gəlir. Biz bunu çox yaxşı bilirik. İndi niyə gəldi? Biz bunu izah etməliyik. Bizim cəmiyyətdə, bizim hakimiyyət orqanlarımız izah etməlidir ki, bu nədən gəldi? Yəni, bu məcburiyyətdən gəldi. Rusiya burada öz mövcudluğunu saxlamaq üçün müəyyən variantlar eləməlidir. Yadınıza gəlir, təyyarə, vertolyot vuruldu, deməli, raketlər atıldı, digər təzyiqlər oldu, filan oldu. Bütün bunlar hamısı onu göstəricisiydi ki, və Rusiyanın da bir bu bölgədə maraqı var. Bunlar hansı vasitə ilə bu əraziyə girmək istəyirdi və ona görə də bu məcburiyyət, əgər belə olmasaydı, bir başqa variantla girəsiydi. Bir var düşmən kimi girirdi, bir də var müəyyən danışıqlar nəticəsində də Rusiya girdi. Bu, reallıq idi. Yəni, biz məcburi hesablaşdıq. Nə İlham Əliyev bunu istəməzdi, nə Sırab Azərbaycan vətəndaşı. Amma bu reallıqdır. İkinci tərəfdən də bizim dəhlizimiz açıldı. Ona görə bu növbəti mərhələ üçün biz o qədər güclü işləməliyik ki, 5 ildən sonra Rusların burada qalmasını, dəyək müşahidəçi qalmasına ehtiyac olmasın. Addım-addım işləməliyik, sağdan, soldan, hamı bilməlidir. İstəyirsən Rusiya sülhməramlısı olsun, istəyirsən Rusiya dövləti olsun, istəyirsən Fransa olsun, istəyirsən ermənilər olsun, dünyada yaşayan hamı bilməlidir, buranın yer sahibi bizik. Biz torpağımızın bu hissəsini də tam Azərbaycan idarəçiliyinə verməliyik. Bir çoxların bir arzusudur ki, və qeyd edirlər ki, nəyə görə Xankəndidə bayraq dalalamır. Mən də istəyirəm bu dəqiqə bizim Xankəndidə bayrağımız dalalası. Kim istəmir ki bunu? Hamı istəyir. Amma buna da gedib mərhələ-mərhələ yiyib çatmaq lazım. Görürsün, bizim əsgərlərimiz, misal üçün, çox sərbəst surətə gedib Xankəndinin içində deyir ki, mağazada alver edib, bu kimlərəsə pis təsir edir. Oraya yiyəz sahibi biz isə, biz alver tək əsgərimiz gedib alver eləməli deyil, əsgərimiz orada müəyyən özünün vəzifəsini yerinə yetirməlidir. Polisimiz də olmalıdır.
Digər infrastruktur da qurulmalıdır. İdarə etmə sistemi də bizim əlimizə keçməlidir. Amma buna bax zaman lazımdır. Çünki bizim indi Laçında adamımız var, Kəlbəcərdə var, Zəngilanda var. Bu ordu hissələri də hələ. Ona görə, yəni hər şeyi vaxtında eləyək, planını eləyək. Dünya da görsün ki, onsuz da görüb. Heç kəs bu o əraziləri bizim əlimizdən ala bilməz. Ermənilərdən də açıq məsələ deyim ki, onun əksəriyyəti Xankəndindən qaçıb çıxıb gedəcək. Azərbaycan əsgərinə qarşı silah qaldırmış, heç bir alçaq ermən orada qalmamalı və qalmayacaq. Hamı həddini yerini biləcək, Azərbaycan orada tam yuridik səsində olacaq. Özə mən ermən saytlarını filanı çox izləyirəm. Açıq deyim, onlar bu dəyə qorxurlar. Qorxurlar, bir göstərirlər ki, bizim əsgərlər artıq Ermənistan sərhədinə o tərəfdədir, Göyçə tərəfdədir, digər tərəfdədir. Bizim bu təzminat məsələsi var, digər məsələlər var, açıq deyim. Biz Zəngəzura da iddiamızdan əl çəkməmişik, çəkməməliyik. Lori Pəmbəyə də, Dərələyəzə də, İrəvana da, ondan sonra Ağbaba tərəfə də, Şörəyələ də, Dilicana da hər yerə. Hər yerə bizim iddiamız var, onlar bizim əzəli torpağımızdır. Ermənilər bir iddia qaldıra bilir, biz iddia qaldıra bilmirik. Təzminat əvəzində biz o torpaqlarımızı geri almalıyıq və geri alacaq.